Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva yenidən Azərbaycan Gimnastika Federasiyasının prezidenti seçilib. Azərbaycan Gimnastika Federasiyasının bu gün təşkil olunan hesaba səsçi xarakterli 11-ci ümumi yığıncağında keçirilən səsvermənin yekunlarına əsasən Mehriban Əliyeva növbəti 5 il müddətində federasiyaya rəhbərlik edəcək. Səsvermə nəticəsində Altay Həsenov Federasiyanın birinci vitse prezidenti seçilib. Həmçinin Milli Məclisin deputatı Rafə Eliyev, Heydər Əliyev, Əliyev adına İdman Konsert Kompleksinin direktoru Rafiq Behbudov və Bədii Gimnastika üzrə Azərbaycan yığıma komandasının baş məşqçısı Mariana Vasilieva Federasiyanın icra komitəsinin üzvü olublar.